3 yaşlı Tahir. Gelişiyle Melikzadeler ailesine büyük sevinç bahşetti. Uca rayonu Yukarı Şilyan kendinde dünyaya gelen 3 bacının yegane kardeşi olan bu balaca, şirin gülüşünden, körpe ellerini uzatmaktan çok tez vakta behrub olur. Tahir'de yaranan gepleti hastalık onun sağlamlığını elinden alır. Uca rayonunun Yukarı Şilyan kendine Melik var ile bu uşağın nenesi. Bu uşağın elə bir ki, Tahir Məlikov. O anadan olanda bir ay yarımçı oldu. Həkimlərə dedim ki, ötdən baxın, yoxlayın. Həkimlər baxdı, yoxladı, dedin normal uşaqdır. Nəysə, getdi evə 3 ay, 4 ay. Uşaq şey, qoyurduq yerə, oyza, buyza, iməhləyirdi. Bax, top kimi uşaq idi. Gəldi bunun. Buradan baraca yumur əmələ gəldi. Vardı onu həkimə göstərdi. Həkim dedi ki, uşaqda olan şeydir. Bu ağladı. Gecələr ağladı, ağladı. Çox apardı, yoxladı, getdi, yenə ağladı, ağladı. Bu xəstəliyi heç demək oldu, qırıcaq. Apardıq bunu Şaban doktora göçə. O dedi ki, o nəsə biraz malcə elədi, əl malcəsi gətirdik. Deyir ki, ağlamağa qoymayın. Biz bunu nətər ağlamağa qoymaya bilmərik. Mən qalmır, bir şey eləmir. Yenə başladı uşaq ağlamağa, oldu vəziyyəti pis. Gecə ilə səhər-səhər saat 6-da çatırdıq Göyçayinə. Şaban doktor deyir ki, Göyçayda. Dedi bunu bir saatda, yarım saatda Mingəçörə çatırmasız öləcək. Elə dediyi kimi də Mingəçörə saat yarım amı, bir saatda amı babası, atası, anası çatırdılar. Ora gedən kimi apres elədilər bunu. Apres eləyəndən sonra... Qırıcadan apres eləyəndən sonra uşağı gətirib verdilər, veriblər anaya. Anaya uşağı verəndən sonra uşaq başlayıb uşaq sudurğa keçirməyə, qızdırma ilə. Ondan qabaq yəni sudurğa yoxdur? Yox, heç nə olmuyor. Başlayıb uşaq qızdırma ilə sudurğa keçirməyə. Ana deyib ki, həkimə, soruşub həkim ki, belə şey olubunda deyib xeyir. Mən Mehriban xanımdan, İlham Əliyevdən, imkanlı şəxslərdən müraciət edirəm ki, biz də nə bilim, biz də camaha kimi axşamdan yuxu yataq, zülüm çəkirik. Biz bunu gözümüz baxa-baxa öldürməyək. Bir dənə onu deyirəm ki, xahiş edirəm, qurban olum sizə. Buna kömək əli öz zadın. Mingəçörədə yatıb, Ucar balansında da yatıbdı, Bakıda Respublikansında da yatıb, Nervoloqda da yatıbdı, Qara-Qara balansında da yatıbdı. Gücüm çatmır, bax hal-hazırda, bax bu saatları, bunun bax, gücüm çatmır ki, mən bunu müalicə elətdirəm. Bax, reseptlər hamısı o deyir, orada ostur üstündədir. Ona başını aparata saldırmışam, gəzdirmədiyim yer yoxdur. Ondan sonra mən köməksiyim. Mən imkanı şəxslərdən, Azərbaycan xalqımızdan, millətimizdən, cənab prezidentimizdən, Ali Baş komandanımızdan, Mehriban xanımdan köməksiyirəm ki, buna kömək əlini uzatsın, bu da sağlasın, o da olsun saldatı, komandiri, nə bilim, dəmir yumruq vuranı. Xeyrxalq insanlardan, nə bilim, imkanlı insanlardan buna kömək istəyirəm. Mən də istəyirəm ki, dursun yerisin, bu da əsgərliyə getsin, nəsə də ahırı buna bir kömək əl uzatsınlar, bu da dursun yerisin. Xahiş edirəm onlardan. Mən də heç arada işləmirəm, qapılarda işləyirəm, ağır işlərdə işləyirəm, fəhli adamam. Çatdıra bilmirəm, onun imkanı, ondan sonra malicəsini çatdıra bilmirəm. Heç bir şey eləyə bilmirəm. Buna kömək eləsinlər, xahiş edirəm sizdən. Qurban olaram sizə. Bir çox xəstəxanalara və həkimlərə üst tutan ailəyə körpədə serebral iflic xəstəliyinin diaqnozu qoyulur. Ailə körpənin sağalması üçün mücadilə etməsinə baxmayaraq, maddi durumunun çox ağır olan Məlikzadələr ailəsi indi xeyirxah və imkanlı şəxslərə üst tutaraq onlardan dəstək istəyir. Biz də inanırıq ki, ailənin yeganə oğlu olan Tahirin məsum baxışlarına, dili ilə deyə bilmədiyi sözü körpə gözləri ilə ifadə edən bu balacaya xeyirxah insanlar biganə qalmaz. Tahirə dəstək olmaq istəyənlər ailə ilə əlaqə saxlayıb bank hesabından yardım edə bilərlər. Thank you.